Hər vaxtınız xeyir. İşğaldan azad olunmuş Xocavənd rayonunun Hadrut qəsəbəsindəyik. Qeyd edək ki, Hadrutda içməli su mənbələri bərpa olunub və qəsəbənin demək olar ki, bütün hərbi və mülki obyektləri içməli su ilə artıq təmin olunub. Ümumiyyətlə, hal-hazırda olduğumuz Hadrut qəsəbəsində və ümumiyyətlə, Qarabağda su təchizatı ilə görülən işlər barədə daha ətraflı məlumatı bizə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı çatdıracaq. Anar müəllim, bağışlayın, vaxtınızı alırıq sizin, amma bu daha vacibdir. Deməli, hazırda Anar müəllim Hadrutdayıq və Hadrutda görülən işlər barədə bizə məlumat verin. Bir qədər biz qeyd elədik ki, artıq Hadrutda bütün hərbi və mülki obyektlər içməli su ilə təmin olub. Digər başqa məlumatları siz verin. Xatır xanım, deməli, biz bugünləri mətbuat nümayəndələrindən bura səfər eləmişik. Yəni, Qarabağın ən strateji iki nöqtəsi Şuşa və Hadrut. Hadrut da bilirsiniz ki, çox strateji bir nöqtədir. Bugünlər burada bizim həm hərbi hospitalımız, hərbi hissəmiz, bundan başqa bizim digər ANAMA təşkilatının burada nümayəndələri, sonra yol tikintisi ilə məşğul olan təşkilatların nümayəndələri burada məskunlaşıblar və biz bu günləri deməli, burada bir qəza var, hansı ki, bura mərmi düşmüşdü, mərmi də göstərəcəm sizə. Onun nəticəsində burada bir qəza baş vermişdi. Həmin qəzanı aradan qaldırdılar. Bizim Azərsu Səhmdar Cəmiyyətinin Hadrutda olan xüsusi bir qrupumuz var. Onlar aradan qaldırdılar. Ondan başqa biz bugün mənbəyə baş çəkəcəyik. Bizim burada ambarımız, kompleksimiz var. Həm mənbədən, həm ambardan, eyni zamanda artizyan quyusundan bir su nümunələri götürəcəyik. Bizim bilirsiniz ki, bugünlər xüsusi laboratoriya maşınımız, səyyar laboratoriyamız Hadrutda bizdən gəlibdir. Nümunələri götürüb onları Bakıda müfəssəl bir daha indiyə qədər belə deyim, öyrənmişik su təhlil aparmışıq. Bir də təhlil aparmalıyıq. Yəni ehtiyac var ki, mütəmadi biz bu suyu keyfiyyət göstəricilərini yoxlayaq və bununla bağlı sizə əyani tanış eləyəcəyik. Anar müəllim, başa düşdüyü Hadrutda işlər sürətlə gedir. Bəs ümumiyyətlə Qarabağda və xüsusən də Şuşada işlər nə yerdədir? Bizim bu dəqiqə ən əsas işimiz Şuşadadır. Deməli, şu ilə bağlı təxirəsi alınmaz tədbirlər planı təsdiqlənib, cənab prezidentin sərəncamı ilə və vəsait ayrılıb, artıq biz ilkin olaraq orada işlə başlamışıq. Ümumiyyətlə, təxirəsi alınmaz tədbirlər proqramı nəyə nəzərə tutur? Şuşanın hər iki mənbəyində, həm Kirsdə, həm Zarısılda yeninə qurma işlərinin aparılması, sonra işğaldan əvvəl Sovet dövrü tikilmiş kiçik Kirs, Şuşa magistral su kəmərinin tamamilə yenilənməsi, yeni orada Polad magistral kəmər çəkiləcək. Eyni zamanda Şuşa şəhərinin daxilində 6 kilometr paylaşı şəbəkənin qurulması və hər birinin həcmi 500 kub metr olan 3 yeni su anbarının tikilisi. Və bu işlər həyata keçiriləcək və artıq növbəti mərhələdə Şuşa şəhərinin baş planı tam təsdiqlənəndən sonra biz Şuşa şəhərinin digər ərazilərində həm su, həm içməli, həm içməli su, həm tullantı su infrastrukturunun yaradılması, eyni zamanda içməli su və tullantı su təmizləyici qurğuların tikintisinə. Artıq biz təxirəsalınmaz tədbirlər proqramını, belə deyim, vacib hissələrindən biri, hansı ki o bugün Zəfər yolu, yəni Füzuli Şuşa yolunun marşrutundan keçir. Eyni zamanda Şuşa şəhərinin girişində yeni elektrik yarımstansiyası tikilir və yarımstansiyanın ərazisindən keçən hissələrdə biz magistral su kəmərinin həmin hissəsini tikirik ki, digər işlər yubanmasın, onlara maneçilik törətməyək. Deməli, 1,8 km uzunluğunda 530 mm diametrli polad borulardır. Su qəbuledici kameradan Şuşa şəhərinə qədər artıq onun müəyyən bir hissəsi tikilib, hal-hazırda tikinti işləri davam edir və biz bu ərazini tez tikib həmin o yol və belə deyim, elektrik işçilərinə təhvil verəcək ki, orada onlar öz işlərini görsünlər ki, layihələr, nəzərdə tutulan işlər vaxtında həyata keçirilsin. Təşəkkür edirəm Anar müəllim və sizə uğurlar arzulayıram. Çox sağ olun Xatirə xanım. Belə, bir daha qeyd edeyim ki, biz Xocavənd rayonunun Hadrut qəsəbəsindəyik və bizə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılı Hadrut qəsəbəsində, o cümlədən Şuşada su təchizatı ilə bağlı görülən işlər barədə məlumat verdi. Görüşənədək.